2 fevral Gənclər Günü münasibəti ilə Gənclər və İdman Naziri Azad Rəhimov, Nazirin kollektivi və Gənclər Təşkilatlarının nümayəndələri Fəxri Xiyabanda ümumili lider Heydər Əliyevin məzarını ziyarət edib, abidəsi önünə əklil qoyublar. Görkəmli oftalmoloq alim Alim Akademiya Zərifə Əliyevanın da xatirəsi ehtiramla yad olunub, məzarı üzərinə tər çiçəklər düzülüb. Sonra şəhidlər xiyabanına gələn gənclər ölkəmizin azadlığı və ərazi bütövlüyü uğrunda mübarizədə canlarından keçən vətən övladlarının xatirəsini ehtiramla yad edib, məzarları üzərinə gül dəstələri, əbədi məşəl abidəsinin önünə əklil qoyublar.